Pakistanın Bələcistan əyalətində terror aktları törədilib. Bildirilib ki, terror aktları cümə günü ölkənin cənub qərbindəki Bələcistan əyalətində məscidin yaxınlığında və Peşəvər yaxınlığındakı Hanqu şəhərindəki məsciddə Məhəmməd peyğəmbərin məvludunu qeyd etmək üçün toplaşan zamanı baş verib. Mediyaya açıqlama verən Pakistan daxili işlər naziri Sarfraz Bukti mərasim zamanı törədilən terrorda azı 60-a yaxın insanın öldüyünü, bir o qədər də yaralının olduğunu deyib, terror aktlarına tez-tez adı hallanan təhrikçi Taliban Pakistan qrupu partlayışda iştirakını rədd edərək belə bir hücumun onun siyasətinə zidd olduğunu bildirib. Qeyd edək ki, bu ayın əvvəlində də Tacikistanda baş verən partlayışda azı 11 nəfər, o cümlədən tanınmış müsəlman lideri yaralanmışdı. İll ayında ölkənin şimal qərbindəki Hayber Paktunx va əyalətində dini siyasi partiyanın toplanışında törədilən terror aktı nəticəsində 40 nəfərdən çox adam ölmüşdür.